gec gəlirlər, söndürə bilmirlər. Nə də ki, nə bilim, gətdikləri şeylər, əşyalar, zadlar yanğını söndürməyə ehtiyacı ödəyə bilmir, eləyə bilmir yəqin, bacarmadı. Yəqin ki, orada tikinti materialları satıldığı yerdir. Çoxsu neftdən hazırlanan məhsullardır ona görə. Onu da qarşısını almaq çətindir. Əlləşdilər qarşısını almağa, alanmadılar. Çalışdılar, su problemi olduğuna görə alanmadılar. Yəqin, alovun çoxluğunda. Gec gəlirlər onun üçün. Vaxtsız gəlirlər onun üçün. Gür yanırdı ona görə. Podvalan yanır, yəqin ona görə söndürürlər. Bu obyekt xanım, yəni çox böyük bir obyektdir. Yəni göründüyü kimi, yəni 8 mərtəbədən ibarətdir. Yəni 4 mərtəbədə aşağıdaydı. Yəni sağ olsun, yenə qarşısını aldılar da. Digər mən özüm bu birisi bazarda çalışıram, 4-cü MMZ-də çalışıram. Yəni dünən o bazarda keçirdi, yenə qarşısını aldılar da. Nə bilim. Niyə? Bəlkə suları yoxdur. Orada yanan materiallar var. Onları xüsusi köpüklə söndürürlər. O köpüyü də çox çətin tapılan bir şeydir. Bizim köpüklə həmin, məsələn, yanan o süni materiallar ki var, dam örtüklər, onları söndürmək mümkün olmur ona görə. Valla, gec gəlirlər, yəqin suyu az olur, boş söndürür. Maşınlar boş gəlir, deyənir, axtarışı, haradan su taparıq ki, bu maşına bıraq, yanğını söndürək. Ona görə yanğınlarımız yanır, külə dönür. Sadəcə satdırmayıblar, sadəcə iyi ola bilər ki, səbəb odur ki, üstünüzün üzərində olan şey, ablisovka üzəməli olmayıb. İndi səbəblər çox ola bilər. Mümkün deyil ki, yanğın söndürən yanğını söndürə bilməsin. Heç cürə o inandırıcı bir şey deyil. Mən özüm də 8-ci kilometr bazarında çalışıram. Yuxarı tərəfdə, başqa hissəsində. Yazıq malı yananların gündə. Hər obyektin yanında bacarının suyu olmalıdır. Fövqəladənin suyu olmalıdır, yox idi. Məcbur binalardan çəkdilər suyu. Onun üçün yanğın qarşısını alamadılar.